Sen görmüşsen benim kızımın toy gününde böyle bir xahiş ediysen. Ama bana hürmet edemsen. Hamı bilir ki bıçağı yalnız bizim ailendi. Xahiş edirəm Don. İcazə verin bıçağın satışını təşkil edək. Hacı Şay, imtina edilməyəcək təklif. Salam dostlar, bir daha xoş gördük hamınızı. Açarın 21-ci buraxılışındayıq. Bugünkü qonağımız dəyərli Anar Məlikovdur. TCS şirkətinin qurucusu və rəhbəri. Anar müəllim, xoş gördük. Xoş gördük. Yeni məkanınız uğurlu olsun. Çox gözəl məkandır bu arada, həm studiya, həm təşəkkür bütün şəraiti ilə. Minnətdaram. İnşallah düşünürəm ki, bu sizin işlərinizdə daha da faydalı olmağa, daha da rahat işləməyinizə şərait yaradacaq. Çox təşəkkür edirəm. İnşallah sizin kimi dəyərli dostların himayəsi ilə. Demək, Anar müəllim, bizim açar layihəmiz bayaq dediyim kimi 21-ci buraxılışına çatıb. Mənim bir neçə məqsədim var burada. Bəli. Əsas məsələ açarın dərs formatında olmasıdır. Yəni, buna, bu verilişə baxan dostlar, izləyicilər nəsə öyrənsinlər, vacib, həyatları üçün vacib bir şeylər alsınlar. Birinci ondan başlayaq. Anar Məlikov kimdir? TCS şirkəti ümumiyyətlə nə işlə məşğuldur? Niyə yaranıb? Mahiyyəti nədir? Və hansı xidmətləri göstərir? Malum mənim, o qeyd etdiniz, mən ümumiyyətlə proqramın əvvəlki bölümlərini izləmişəm. Mən deyərdim ki, çox uğurlu bir layihədir və elə qeyd etdiyiniz o dərs formatında olması da bir növ daha çox elə yaxşı öyrənmə yönümlü edir proqramı. Sualınıza gəlincə, bəli, Anar Məlikov iki cür yanaşma ağlıma gəlir. Yəni, birinci mən nə düşünürəm, mən özüm haqqında nə düşünürəm, mən kiməm. Və başqaları əslində, yəni peşəkar qurumlar və yaxud da biznes sahəsi nəyi düşünür. Mən özüm, belə deyək, mən özümə qalanda sadə vətəndaşım, azərbaycanlıyam və vətənpərvərəm, bazardığım qədər xeyxax işlərlə məşğul olmağa, işləməyə, yeniliklər etməyə çalışan bir adamım. Ailəliyəm, üç evladım var. Yəni, və bundan kənar çox şeylər qeyd etmək olar, təbii ki. Amma mən daha çox üstünlüyü verirəm ki, başqaları əslində bizim fəaliyyətimizin nəticəsində ümumiyyətlə bir peşəkar kimi. Bizim özümüz haqqında nə düşündüyümüz əslində bir o qədər də önəmli deyil. Önəmlidir əslində, amma o qədər önəmli deyil nəinki başqaları üçün hansı izləri buraxa bilmişik, hansı addımları ata bilmişik. Mən əsas ümumiyyətlə fəaliyyətim bir 30 ilə yaxındır. Çalışıram biznes sahəsində. Müxtəlif ali təhsil belə deyim, qurumlarım təhsil almışam. İlk xarici illərdə də institutu bitirmişəm. Elə xarici illərdə oxumaq bir növ 90-cı illərdə ingilis dili üstünlüyü bütün xarici şirkətlərə biz üçün qapını açırdı. Biz tələbə vaxtından başladıq tərcüməsi işləməyə və sonra başqa-başqa işlərdə, yəni cəlb olunduq xarici şirkətlərdə. Və bunun da üstünlüyü dil baxımından, dil bilməyimiz üstünlük yaradırdı. Və sonra isə bu bir növ o vaxtlar tərcüməsi ola bilərdin, ya təhlükəsizlik işçisi ola bilərdin, ya sürücü ola bilərdin. Nadir azərbaycanlılar olurdu ki, məsələn, hansı xarici şirkətlərdə belə deyə, vəzifələr tutsunlar. Tədricən bu proses başladığı müddətdə biz artıq belə deyə, tərcüməsindən sonraki mərhələlərə keçid elədik. Mən də qismət taliyə gətirdim. Mən hər nə qədər humanitar yönümlü diplomatiya düşünsəm də, abiturient vaxtlarımda, həyat mənə gətirdi, belə deyək, atamın, qohumlarımızın daha çox texniki sahədə olması, neft-qaz sahəsində. Mən də gəldim neft-qaz sahəsində tapdım özümü və əmək mühafizəsi, təhlükəsizlik, ümumilikdə bir də keyfiyyət sistemləri üzrə ixtisaslaşmağa başladım.
Yəni nəticə itibarilə bir çox şirkətlərdə, yəni BP-də çalışdım bir müddət. Sonra Azərbaycanda bir xarici şirkət vardı. Onun nümayəndəliyində, Azərbaycan nümayəndəliyində çalışdım. Daha sonra isə dəvət aldım həmin şirkətin İngiltərədəki ofisində, İngiltərədəki belə deyim, şirkətində çalışmağa və artıq Azərbaycan, Qazaxıstan, Orta Şərq, Amerika, Afrikadakı bütün bizneslərdə keyfiyyət və əmək mühafizəsi üzrə sistemlər, bütün biznes sistemlərin əslində qurulması, onların işlək vəziyyətdə saxlanması, toplamda bir 13-15 şirkətə yaxın filiallar var idi, dediyim saydığım ölkələrdə. Mən də bu sahə üzrə bir 10 ilə yaxın sırf xaricdə işlədim. Ondan əvvəl burada bir 2 il yarım burada işləmişdim. Toplam bir 12-13 il təxminən belə beynəlxalq təcrübə, müxtəlif ölkələr, müxtəlif mədəniyyətlər, biznes mədəniyyətləri, yanaşmalar, problemlərin həllinə. Bu həm yaxşı öyrənmə imkanı yaratdı, həm yaxşı təcrübə qazanmaq imkanı yaratdı. Həm də daha çox belə deyim, məsələlərə əl çatan elədi. Yəni hansı ki Azərbaycanda olanlar o şeylərə belə deyim, daha çətinliklə bəlkə əl çatırdısa, amma xaricdə olanda təbii ki istər materiallar, kitabxanalar, deyim, təhsil almaq şəraiti yarandı məsələn, sonra orada təhsilimi davam elətdirdim, magistr idarə, əmək mühafizəsi və ətraf mühitin idarə etməsi üzrə magistr təhsilimi aldım. İşləyə-işləyə Portsmouth Universitetində, İngiltərənin Portsmouth Universitetində. Və sonra da 2015-ci ildən, əslində TCS 2007-ci ildə yarandım. Belə deyək, TCS mənim B planım idi. Həmişə B planım olur. Çünki B plansız biraz çətindir. İnsan məncə biznes adamının həmişə bir B planı olmalıdır. Hətta C planı D planına qədər düşünməlidir. Yəni nə olmazsa nə olacaq və ondan eləyəcəm. Və düşünürdüm ki, yəni müəyyən yaşa qədər, müəyyən vaxta qədər artıq öz biznesimi qurmalıyam. Və 2007-dən qurduq biznesi, daha doğrusu mən o qədər iştirak eləyə bilmirdim, belə deyim. Məsləhətlər verirdim, istiqamət verirdim ki, işlər nə cür geçsin, necə başlasın. Biznes idarəçiliyi üzrə. Bəli, bu sırf TCS-dən gedir söhbət. TCS-i yəni 2007-ci ilə qurduq. Hı-hı. Və 2015-ci ilə qədər mən, belə deyim, tam saat vaxtlarımı bura həsr eləyə bilmirdim. Müəyyən saatlarımı əlavə, belə deyək, bir istiqamət verirdim ki, necə, nə etsinlər, planların hazırlayırdım və yavaş-yavaş inkişaf edirdi və çox maraqlı gözləmədiyimiz bəlkə də mən açıq birdən-birə o qədər gözləmirdim. Kifayət qədər olmadığım vaxta belə kifayət qədər inkişaf irəlilədi şirkət. Yəni, şirkət qisminə qayıdacam, o birinci fikrimi tamamlamaq istəyirdim və bu dövrlərdə təhsil aldım, sonra beynəlxalq bir neçə institutların üzvlüyünə qəbul oldum. Ümumiyyətlə, xaricdə belə bir mədəniyyət var, belə bir cəmiyyətin inkişafı üçün və peşə sahələrinin inkişafı üçün müəyyən institutlar fəaliyyət göstərir. Yəni, həmin institutların da belə bir tendensiyası var ki, onlar peşəkarları üzvlüyə qəbul edirlər və onlar üçün həmin üzvlərin səriştəliyinin inkişaf etdirilməsi üçün, peşəkarlığının inkişaf etdirilməsi üçün proqramları var. Yəni, üzvlük çərçivəsində bir çox belə deyək, paketlər var ki, onlardan istifadə eləmək olar üzvlüyün səviyyəsinə görə. Yəni, təlimlər, müəyyən peşəkarlarla ünsiyyət, mentor götürmək oradan ki, sizə dəstək olsun, istiqamət versin ki, peşədə düzgün yolda irəliləyəsiniz. Mən də başladım. Birinci Böyük Britaniya Əmək Mühafizəsi və Sağlamlıq İnstitutu var. Oranın üzvü oldum. Və artıq bu Portsmouth-u bitirəndən sonra magistr dərəcəsi alanları avtomatik ora üzv qəbul edirlər. Bu, məndə belə deyək, özü gəldi müəyyən səviyyədə. Sonra mən orada irəlilədim charter səviyyəsinə qədər. Xüsusi bir səviyyədir, peşəkarlıq səviyyəsidir. Ondan yuxarı bir pillə qalır o axırıncı səviyyə qədər. Və hal-hazırda da o institutla çox yaxın əməkdaşlıqlarım var. Onların tədbirlərində iştirak edirəm,
çıxışlar edirəm, məsləhətlər lazım olanda verirəm. Artıq mənim mentorluq etdiyim nə qədər o institutun o digər səviyyələrdə olan üzvləri var ki, onları onlarla işləyirəm. Sonra beynəlxalq risk idarə etməsi və mənim mühafizəsi institutu var ki, oranın üzvlüyünə qəbul oldum və ondan sonra həmin üzvlüyü orada belə deyək, növbəti mərhələyə keçmək üçün xüsusi bir proqram var ki, onu portfolio hazırlanır və institutu göstərilir ki, siz iş saatindən kənar peşənin inkişafı üçün cəmiyyətin inkişafı üçün hansı işləri görürsünüz? Hı-hı. Və onlar da hamısı, belə deyək, yazdan ibarət deyil, yazılar hamısı sübutlarla, dəlillərlə göstərilməli, təqdim olunmalıdır. Yəni, orada şəkil, videolar, harada çıxış eləmişsən, hansı məsələləri, hansı institutlarda, harada, belə deyək. Və o institutlarda, ondan sonra keyfiyyət, Amerika Keyfiyyət Asosiasiyası var, bir də İngiltərədə yenə Charter Quality Institute var, xüsusi keyfiyyət institutu ki, bu da bütün sistem idarə etməsi üzrə auditorlar həmin institutun üzvləridir. İRCA Registered Auditor var, yəni sahənin mütəxəssisləri bilir. Orada və iki institutda, belə deyim, həm risk idarə etməsi üzrə, həm də keyfiyyət İngiltərədəki o keyfiyyət idarə etməsi üzrə institutun artıq ən son pilləsinə qalxdım, fellow üzvlüyünə. Fellow üzvlükdə artıq belə deyək, hər hansı bir mütəxəssis fellow üzvlüyə qalxırsa, ondan bilik və bacarıqlar soruşulmur. Ora qədər bilik və bacarıqları sübut etmiş olmalıdır artıq. Fellow üzvlüyünün tələbləri budur ki, siz artıq bir peşəkar kimi cəmiyyət üçün nə edəmisiniz? Və bu da aslında mənim ən çox xoşuma gəldiyim şeydir ki, o institutda. Siz pilləni qalxarkən təkcə özünüzə xeyir verib, fayda vermirsiniz. Həm də yaşadığınız cəmiyyətə, ölkəyə, tələbələrə və yaxud da peşədə yeni başlayanlara, irəliləyənlərə fayda verirsiniz ki, bütün bunlar, yəni bu institutlar tərəfindən qəbul olmaq və həmin kriteriyalara cavab vermək kifayət qədər, belə deyim, ciddi əmək tələb edir. Yəni, mən bütün ölkəmizdə olan demək olar ki, institutların çoxu ilə əməkdaşlıq edirəm. Yəni, bunlar hamısı könüllü xidmətlərdir, bunlar yəni biznes məqsədi, marağı daşımayan xidmətlərdir. Məsələn, tələbələr üçün həm əməyin mühafizəsi, həm də keyfiyyət üzrə proqram, dərslik proqramı hazırladım və o əlavə dərs saatı kimi salınım. Məsələn, bugün Azərbaycan Dövlət Neft Sənaye Universiteti, sonra İnşaat Mühəndisləri Universiteti, Gəncə Dövlət Universiteti, Sumqayıt Dövlət Universiteti və bir sıra başqa universitetlərdə, məsələn, Aviasiya Akademiyası, müəyyən texnik universiteti, yəni bunların bəziləri ilə danışıqma mərhələsindədir, bəzilərinin artıq biz 2 ilə yaxındır ki, artıq fəaliyyət göstəririk. Yəni, proqramları vermişik, müəllimlərin hazırlanmasını, müasir o, həmin ixtisaslar üzrə, müasir tələblərin o ixtisas müəllimlərinə, müəllimləri üçün hazırlıq proqramlarını, təlimlərin keçmişik, yəni bunlar hamısı ödənişsiz, könüllü şəkildə yerinə yetirilib və eyni zamanda hər iki sahə üzrə, fənn üzrə 2 dənə kitab hazırlamışıq. Əmək mühafizəsi üzrə kitab tam bitib və artıq 1 ildir həmin kitablardan istifadə edib, tələbələr faydalanırlar. O təlimləri keçirlər əmək mühafizəsi üzrə, artıq yəni yerli mütəxəssislər, müasir tələblərə cavab verən yerli mütəxəssislər hazırlanır o proqramlar. Çox gözəl, mən o təlimlər barədə soruşacağım sizdən. Demək, Anar müəllim, uğurlu həyat yolu keçmisiniz, fəaliyyətiniz, nümunəvi azərbaycanlı təqdim etmək açarın əsas amallarından biridir, mənim əsas məqsədlərimdən biridir. Xaricdə təhsil almışsınız, müxtəlif ölkələrdə işləmişsiniz, əməyin mühafizəsi və iş keyfiyyəti, işin keyfiyyəti üzrə kitab yazmışsınız, təlimlər keçirirsiniz. O təlimlər barədə danışacağam. TCS şirkətini biraz da istəyərdim açasınız. Ümumiyyətlə, bu şirkət nə işlə məşğuldur? Keçən dəfə mən sizin şirkətdə qonaq idim. Bir gənci orada gördüm. Dedi ki, 10 ildə burada çalışıram. Mən dərhal zehnimə gəldi ki, bir gəncin 10 il bir şirkətdə işləməsi həm onun uğurudur, həm də o şirkət rəhbərliyinin uğurudur ki,
Münasibətləri düzgün qurub da. Yumşaq bacarıqlar deməli düzgün qurulub ki, bir gənc 10 il cəzb olub orada, cazibə qüvvəsi yaradılıb orada onun üçün. Bax, bu mənim üçün çox maraqlıdır. Bilirsiniz, istəyirəm bunu açaq, ümumiyyətlə. Bu uğurun sirri nədədir? Ümumiyyətlə, bu şirkət konkret nə işlə məşğuldur? Şirkət hal-hazırda həm beynəlxalq standartlar və akreditasiyalar çərçivəsində təlimlər keçir. Bir istiqamətimiz budur. Təlimlər də müxtəlif formatda keçilir. Həm qısa müddətli təlimlər var, həm uzun müddətli təlimlər var, həm kvalifikasiya əsaslı təlimlər var. Bunlar həm onlayn, həm üzbəüz canlı olaraq keçirilə bilir. Və bunların hamısı da demək olar ki, beynəlxalq hansısa müvafiq sahə üzrə akreditasiya qurumlarının çərçivəsində yerinə yetirilir. Və digər tərəfdən də biz artıq demək olar ki, bir 9 ildir artıq biz eyni zamanda inspeksiya fəaliyyəti göstərir. Yəni, inspeksiya yoxlama, sınaq, diaqnostikadır. Belə deyək, bir tərəfdən işçi qüvvəsinin iş prosesinə, fəaliyyətə hazırlığının yerinə yetirir. Hansı ki, o təlimlərdir. Digər tərəfindən həmin eyni iş proseslərində istifadə olunan avadanlıqların sazlığının yoxlanması. Məsələn, orada yük qaldırma avadanlıqları var, kranlar var, kranlarda istifadə olunan müxtəlif aksesuarlar var, məsələn, kəmərlər var, sonra troslar var və s. və ilaxır orada. Həttən artıq yük qaldırma, harada yük qaldırılırsa orada avadanlıq var, aksesuar var və onlar hamısı belə deyək, yoxlanmalıdır. Neft avadanlıqları var, sonra mexaniki digər avadanlıqlar var, məsələn, kompresor, nasos, daha doğrusu generatorlar və s. digər qurğular var ki, məsələn, onlar vaxtlaşır müəyyən saatdan sonra baxımdan və yoxlamadan keçməlidir ki, sıradan çıxmasın, lazımsız vaxtda sıradan çıxmasın. Və bütün bunlar belə deyək də bir qəpiyin bir tərəfidir, bir tərəfi. Bir yerdə işçilər işləyir, onlar təhlükəsiz işləməyi bilməlidir. İşi necə görməli olduqlarını bilməlidir. Digər tərəfdən də onların istifadə elədiyi avadanlıqlar saz vəziyyətdə olmalıdır. Nəticə itibarilə ikisi də həm təhlükəsizliyə, həm keyfiyyətə xidmət göstərən sahələrdir. Həm insani təhlükəsizliyi, həm də avadanlıqların keyfiyyətinə nəzarət. Və həm də təhlükəsizliyinə də eyni zamanda. Çünki avadanlıqlar sıradan çıxanda iş yerində qəzalar sayı artır. Bəli. Bir dəfə sizinlə söhbət edirdik. Siz dediniz ki, biznes sisteminin qurulması. Bəli. Bu sahədə də təlimlər keçirsiniz. Və maraqlı mülahizələriniz vardı. Mən istəyərdim o barədə danışaq. Bu sahədə təlimləriniz də var. Bəli. Konkret nümunələr göstərək. Bəli, mən elə tam onu demək istəyirdim. Əslində, uğurlar barədə soruşduz. Bizim, mən illərdir, məsələn, mən hər gün bir tərəfdən baxırdı adam məsələlərə. Hər gün eyni tərəfdən baxdığım, hər belə deyək, çətinliyə düşəndə içindən çıxa bildiyim bir məsələnin dəyişməz olduğunu görürəm. Yəni, mənim keyfiyyət sahəsində, sistem qurmaq sahəsində formalaşmağım və bütün fərqli ölkələrdə modelləri yaxından tanış olmağım, bilməyim, təhsil almağım, təcrübə toplamağım şirkətimin, qurduğum şirkətin uğurlu olmasına böyük rol oynadı. Çünki mənim artıq əlimdə şablonlar, modellər var idi. İnsan amili çox ciddi amildir biznesdə. Bütün digər amilləri, texniki amilləri, metodikaları formalaşdırmaq olur, mükəmməlləşdirmək olur. Amma insan səhv eləyən varlığını da belə götürəm. Bəli, ən mükəmməl bildiyimiz insan hansısa bir təsirə altında səhv eləyə bilər. Əsəb ola bilər, fikirli ola bilər hansısa bu öz şəxsi probleminə görə. Bəli. Yəni, insan səhv eləyə bilir. Və sistemi olan şirkətlərdə səhv etmək ehtimalı çox azalır. Sistemlər nə qədər çox avtomatlaşdırılsa, bir o qədər belə deyim, bilik təcrübəsi az olan işçilərlə işləmək rahatlaşır. Artıq onlar istəsələr də səhv eləyə bilmir. Məsələn, məğzi burada idi, necə çatdıq bura. Bəli. Yəni, istəsək ki, bizim elə biznes idarə etmə təlimləri də, keyfiyyət üzrə təlimlərdə də, təhlükəsiz üzrə təlimlərdə də, ümumiyyətlə,
Keyfiyyət sahəsində ən çox sözün demiş ölkə Yaponiya hesab olunur. Yaponiyanın keyfiyyət ustadları daha çoxdur bu sahədə və özlərinə məxsus konkret modellər formalaşdırılır. Amma misal deyim, məsələn, paltar yuyan maşını götürsək, paltar yuyan maşını işləyə-işləyə qapısını aça bilərik. Yox. Mümkün deyil. Və yaxud da o mikrodalğalı isidici. O işləyə-işləyə biz onun içərisində nəsə qoyub götürə bilərik. Onun qapısını açan kimi sönür. Bəli, bəli. Bax, bütün hamısı bu modellər, məsələn, Yaponiya modelləridir. Və yaxud da işçi dəzgahda işləyir, ən çox təhlükələr nə ilə başa gəlirdi? İşçi dəzgahı işləyə-işləyə qoyurdu, gedirdi, gəlirdi, gördü ki, hansısa bir qəza baş verir. Yəni, artıq ora bir ayaq altı yerləşdirdilər və onun üzərində bir adam dayanmırsa, və yaxud da bir zəncir, elastik bir şey qoydular, bağladılar işçiyə. İşçi oradan aralanırsa, o onun üstündən ayrılır, qopur. Bəli, bəli. Bu, müəyyən bəzi texnikalarda da bu şeylər quraşdırılır. Yəni, işçinin səhv etməyin imkansı yoxdur. Yadından çıxsa yesə də artıq o qopan kimi avadanlıq bayanır, saxlayır. Siz bunları təlim kesirsiniz? Bəli, bütün bunlar, bütün bu yanaşmalar, proses yanaşmasıdır, daha sonra... Lean deyilən bir yanaşma var, məsələn, təlimlərdə biz onlardan çox istifadə edirik. Tullantısız proses idarə etməsi. Yəni, proseslər qurulur, deyək ki, ümumiyyətlə, proses sözü əslində bir fəaliyyət deməkdir. Bəli. Fəaliyyətdə hər bir biznesin uğurlu idarə olunması üçün şirkət rəhbəri onun biznesin içərisində olan prosesləri dəqiq müəyyən etməlidir, bilməlidir. Və proseslərin bir-biri ilə qarşılıqlı əlaqələrini qurmalıdır. Yəni, hansı əməkdaş, hansı düyməyə basır və hansı proses sonra nə baş verəcək? Yəni, prosesə cəlb olunan adamlar da prosesin necə işlədiyim bilməlidirlər. Və zaman-zaman bu proseslər təsirlərə məruz qalır və yaxud da formasını dəyişir istəməyərəkdən. Çünki materiallar dəyişir, avadanlıqlar dəyişir, iş şəraitində hansısa bir şey dəyişir. Görürsünüz ki, prosesin içərisində bəzi artıq etaplar artıq maneçilik törədməyə başlayır. Onun ikisini birləşdirib bir etapdan əvəz eləmək olar. Çünki aldığımız material, avadanlıq daha funksionaldır. Aynen. Əvvəl buna ehtiyac var idi, indi ehtiyac yoxdur. Yəni, Lean dediyimiz o tullantısız proses idarə etməsi prosesi analiz edir və hansı artıq belə deyim, mərhələlər var orada, hansı lazımsız şeylər var. Bu həm maddi cəhətdən şirkətə qazandırır. Aydındır. Və həm işin sürətini artırmağa imkan yaradan bir yanaşmadır. Sonra proseslərdə, məsələn, deyək ki, hansısa bir zavoddur və yaxud da fabrikdir. Məsələn, ora deyək ki, hansısa bir zavoda gedəndə görür ki, orada bir dəzgahlar düzülüb, iş sistemi, mexanizmi düzülüb. Bəli. Yəni, onu yaraşığa görə düzmürlər əslində. Yəni, bizə baxanda deyirik, nə qəşək şahmatını düzüblər və yaxud da nə qəşək sıra ilə, cəyi ilə düzüblər. Orada istehsal xəttidir əslində. O istehsal xətti hər proses, onlar hamısı prosesin ardıcılığına görə düzülür. Hansı proses hara qədər gedəcək, orada bitəcək və növbəti proses başlayacaq. Yəni, belə olan halda optimallaşdırma da mümkündür. Artıq belə deyək, şirkətə zərər verən, artıq olan şeyləri də görmək mümkündür. Hansı proses daha uğurludur? Prosesə ölçülər təyin etmək, ölçmə vasitələri təyin etmək, hansı ki, faydalı işə misal deyirik və yaxud da əlavə effektivlik, səmərəlilik göstəriciləri. Səmərəlilik göstəriciləri təyin edib prosesin nə qədər effektiv olduğun və yaxud da səmərəli olduğun müəyyən etmək olar. Məsələn, adı sadə bir şey deyək də, belə keyfiyyət o qədər maraqlı sahədir. Əslində, bütün bu proseslər keyfiyyət çərçivəsində baş verir. Bəli, bəli. Keyfiyyət, iki cür belə deyək, keyfiyyət əslində özü götürəndə həm idarə etmə sistemi olaraq sayılır. Yəni, belə insan özü bir sistemdir əslində. Bəli. Belə deyək, başımız, daxili orqanlarımız, əlimiz, ayağımız, hamısının ayrı-ayrı fəaliyyəti var. Bəli. Amma ümumilikdə götürəndə bir sistemdir. Sistem proseslərdən ibarət olur. Və bu da proseslərin idarə olunması və bu artıq keyfiyyətin təminatıdır. Bir də var keyfiyyətə nəzarət. Adətən, ümumiyyətlə, bütün cəmiyyətlərdə, elə o cümlədən bizim cəmiyyətdə də keyfiyyət deyəndə yalnız keyfiyyətə nəzarəti düşünürük. Aha, aydındır. Və keyfiyyətə nəzarətdə məhsulun nəticə itibarilə bu bir reaktiv bir prosesdir və
nəticə itibarilə məhsulun gözlənilən nəticələrə uyğun hazırlanıb-hazırlanmamadığını ölçən bir prosesdir. Aha. Yoxlamalardır. Sadəcə yoxlayırıq ki, tələblər bu idi. Ölçülərin yoxlayırıq, materialın keyfiyyətini, məsələn, qaynağın birləşməsini, bağlı deyək ki, birləşmələri falan yoxlayırıq. Həm deyirik ki, hə, bu mal öncə qoyulan tələblərə uyğun gəlir və bu keyfiyyətli hesab olur və yaxud da hesab olunmur. Aynen. Amma keyfiyyət əslində bu deyil. Bu keyfiyyətin çox kiçik bir hissəsidir. Bunun kənarında bir dənə də dairə var. Bu keyfiyyətin təminatıdır. Hı-hı. Yəni bu proseslərin keyfiyyətə nəzarətin düzgün təmin olunması üçün bütün planların, prosedurların, qaydaların, tələblərin qoyulması, yoxlamaların aparılması artıq keyfiyyətin təminatı çərçivəsində yerinə yetirilir. Və bundan kənarında bütün bunların hamısını əhatə edən ki, artıq sistemdir. Aha. Və bütün bunları düşünərək, belə deyim, mən çox diqqət etmişəm xarici şirkətlərdə də, yerli şirkətlərdə də. Biznes aparıcı qüvvələri keyfiyyət yönümlü insanlar olanda, onlar başa düşür ki, keyfiyyət təkcə nəzarətdən ibarət deyil. Keyfiyyətlə idarə etmək mövzusu var. Aha. Yəni, idarə etmənin keyfiyyəti. Məsələn, adi ISO 9000 ən sadə standartda bildiyimiz keyfiyyət idarə etməsi üçün. Çox vaxt onun hər yerdə... ISO 9001. Bəli, ISO 9001. Həm onu çox hər yerdə istifadə olunur. Aha. ISO 9000 idarə etmənin keyfiyyət idarə etməsindən aparır. Aha. Yəni, nəticə itibarilə keyfiyyətli xidmət və yaxud da xidmət göstərmək və yaxud da məhsul istehsal etmək üçün lazımdır ki, keyfiyyətli idarə etmə olsun. Keyfiyyətli idarə etmədə artıq təşkilatın bütün üzvləri o prosesə cəlb olunmalıdır. Keyfiyyət yalnız keyfiyyət işçilərinin işi deyil. Aha. Yəni, bütün təlimlər bu incəliklərə qədər, məsələn, keyfiyyət sahəsindən mən misal gətirdim. Məsələn, mən çox sevinərdim ki, məsələn, şirkətlə sahibkarlar indi bu proqramın da formatı elədir ki, müəyyən öyrənmək xarakteri daşıyır. Mən, məsələn, çox istəyərdim ki, sahibkarlar bu yönünü düşünsünlər. Yəni, aha, keyfiyyət yönümünü düşünsünlər. Hamı maliyyə qaçır da, belə deyim, hamı fikirləşir ki, qazancım çox olsun. Maliyyə tərəfində. Amma maliyyə gedən yolu, nəticəni almaq istəmək üçün bu qaçılmazdır. Bu idarə etmə vacibdir. Gözəl. Azərbaycanda ISO 9001 keyfiyyət nişanını alan şirkətlərin sayı qənaət bəxşdir. Çoxdur. Keyfiyyəti qənaət bəxşdir, deyilmi sorsiyyə? Yox. Sayı. Sayı qənaət bəxşdir, amma keyfiyyəti qənaət bəxşdir. Yəni, keyfiyyətsiz şirkətlərə də verirlər o nişanı? Keyfiyyətsiz, o sahədə bəli, təəssüf ki, keyfiyyətsiz fəaliyyət göstərən sertifikatlı orqanları mövcuddur. Yəni, ISO 9001-i bəli, başqa yollarla alırlar? ISO 9001-i bəli, başqa yollarla alırlar və yaxud da ISO 9001-i ciddi yoxlamalar aparmadan verirlər. Aha. Yəni, orada bir uyğunluq yoxlaması var. Standartın tələblərinin hansı səviyyədə tətbiq olunmasının uyğunluğu yoxlanılır və onun nəticəsində sertifikat ya verilir, ya verilmir. Aha. Ümumiyyətlə, burada işin ziddiyyətli tərəfi odur ki, sertifikasiya orqanları təşkilatdan pul alır. Aha. Yəni, pul müqabilində maddi, belə deyək, maraq güdərək sertifikasiya xidmətlərini təklif edirlər. Yəni, deyək ki, sizin şirkətiniz var, siz 9001 almaq istəyirsiniz, 9000 almaq üçün sertifikasiya orqanına pul ödəyirsiniz. Yəni, orada nəticədə belə bir şey yaranır ki, sertifikasiya orqanı biraz baha işləyəndə və yaxud da günlərin sayı artıq olanda, yoxlamalar çox həddən artıq ciddi aparılanda artıq sizə maraqlı olmur. Deyək ki, biz sertifikasiya orqanıyıq, sizə bizimlə işləmək maraqlı olmur. Aha. Siz baxırsınız ki, daha yüngül kim eləyirsə, daha rahat kim nəhardan keçə bilərsə, o tərəfə yönəlirsiniz. O da elə o 9001-i verir. Bəli, o da eyni 9001-i verir, amma keyfiyyət o deyil. Çox maraqlıdır. Yəni, bu burada da vahid bir mexanizm yoxdur da? Təəssüf ki, yox. İndi biz Azərbaycanda, Anar müəllim, bir qədər mənə aydın oldu, ümid edirəm ki, tamaşaçılara da aydın oldu. Azərbaycanda qeyri-neft sektorunun inkişafı labüddür, bu da aksiomadır, bunu az qala da indi uşaq da bilir ki, bəli, neft tükənən sərvətdir və biz qeyri-neft sektorunu inkişaf etdirməliyik. İndi biz təzə başlamışıq da yola, hələ təzə müstəqil olmuşuq, təzə başlamışıq yola və qeyri-neft sektoruna diqqət də hələ təzə-təzə başlayıb. Bəli. İndi burada
keyfiyyət məsələsi, istehsalın keyfiyyəti məsələsi gəlir gündəmə. Biz istifadə etdiyimiz məhsullar, telefondan tutmuş, maşından tutmuş, nə bilim, hətta yuyucu vasitələrindən tutmuş, hər şeyə qədər keyfiyyətinə baxırıq. Bəli, qiymətini də müqayisə edirik, amma şəxsən Azərbaycanda, Bakıda, supermarketlərdə satılan məhsulların bir çoxunda insanlar bahalı şeyi alırlar yalnız keyfiyyətinə görə. Bəli. İndi mənim üçün sual budur. Ümumilikdə sizin müşahidəniz nə göstərir? Xahiş edirəm, səmimi deyin. Azərbaycanda şirkətlər istehsal müəssisələrinə söhbət gedir. Bəli. İstehsal, əsasən istehsal müəssisələrindən danışıram. İndi digər qeyri-istehsal müəssisələrində. Bizdə keyfiyyətə diqqət nə səviyyədədir? Əhəmiyyətlidir ümumiyyətlə bizim üçün? Ümumiyyətlə keyfiyyəti aparıcı qüvvəsi belə deyim, böyük şirkətlərdir. Çünki böyük şirkətlər daha çox müştəri rolunda çıxış edirlər və iş tələbləri onlar qoyurlar. Və onlar bu dəqiqə ən böyük problem ondan ibarət ki, daha çox qiymət, ucuz qiymətə fikir verilir. Aha. Keyfiyyətdə ucuz qiymətdən başa gəlmir. Sadə bir misal deyim. Aha. Deyək ki, sizə hansısa bir, belə deyək ki, bir avalanlıq almaq istəyirsiniz. Bən. Avalanlıq üçün bir 20 dənə şirkəti seçirsiniz, hamısına müraciət edirsiniz. Görürsünüz ki, hə, hamısı qiymət verdi, fərqli-fərqli qiymətlər. Sonra şirkətlərin hamısına təzədən şey göndərirsiniz ki, tələbləri yenidən. Ki, biz deyək ki, məsələn, ISO 9001 standartlarının o sertifikatı olan şirkətdən istəyirik. Kimdə var, göndərsiniz. Görürsünüz ki, 20 dənə şirkətin 5-i çıxdı aralıq. O 9001 sertifikatı yox imiş. Sonra məhsulun sertifikatı ilə bağlı soruşursunuz ki, hansı uyğunluq, hansı səviyyədədir. Yəni, görürsünüz ki, bir 5-i də çıxdı sıradan. Yoxdur məhsulun sertifikatı. Başqa bir tələb, məsələn, deyək ki, ki, məhsulun sertifikatı hansı laboratoriyalarda test olunub, sizin öz belə deyək, laboratoriya seçimləriniz var ki, akreditasiya tələblərinə görə filan. Onu da qoyandan sonra görürsünüz ki, bir obri 5-i də çıxdı ortadan, yerdə 5 dənə şirkət qaldı. Bu 5 dənə şirkət o birinci sıradan çıxan 5 dənə şirkətin qiymətinə satmır malı. Çünki bütün o laboratoriyalar, bütün o testlər, bütün o inspeksiyalar, bütün o prototiplər, məhsulun yaranması, hazırlanması, sınaqdan keçirilməsi, həm məhsulun material itkisi var orada, müəyyən çox şeylər var da, belə deyək, əlavə itkilər olur. Bütün o xərclər nəzərə alanda məhsulun qiyməti artır. Amma mən bir nümunəyə rast gəldim və axtarırdım ki, o şirkətin rəhbərini tapım, ona təşəkkür edeyim. Deməli, məşhur bir firmadır, Feiri, qab yuan şirkətdir, xaricidir, bahadır bunun qiyməti. Mən də ucuz mala qaçıram, şəxsən özümdən danışıram. Demək, supermarketdə, özə bir şəbəkədə konkret, bir marka ilə rastlaşdım, Love B. Bəli. Qab yuan, deməli, məhsuldur, yuzu vasitəsidir. Bunu aldım, apardım. Anlar mənim, gördüm bunun keyfiyyəti Feiridən geri qalmır, qiyməti Feirinin yarısı qədər. Hətta bir-iki dəfə də yaxınlaşdım o market işlədən uşaqlara, soruşum ki, bu hansı şirkətdir? Onlar da bilmədi. Dedilər, valla biz bilmirik, amma mütəmadi gəlir, satılır. Sonra üstündən bir neçə ay keçdi, mən bir yuzu vasitələri istehsal edən bir şirkətlə, şirkətin rəhbəri ilə tanış oldum, dostlaşdıq. Biz onun avtomobilində bir yerə gedirik. Ona soruşdum ki, məlim, bəs siz neçə cür məhsul istehsal edirsiniz? Deyir ki, bir 28-30 cür. Dedim, mən bir məhsul istifadə edirəm, Love B. Bilmirsiniz onu kim istehsal edir? Deyir ki, o bizim məhsuldur da elə. Və çox məcum maraqlı oldu. Yarı qiymətə başa gəlir məhsulun qiyməti. Amma keyfiyyət yüksək səviyyədədir. Deməli, mümkündür də, Anar müəllim. Yo, bəzi... Əgər şirkət rəhbərliyi diqqət ayırsa, onun üçün əhəmiyyətli olsa keyfiyyət. Razıyam mən o fikrinə. Bəzi şirkətlər, belə deyək, marka dəyərini də qoyur qiymətin üstünə. Məsələn, o bilir ki, deyək ki, bir şirkət, məsələn, dediyiniz o şirkət bazara təzə giribsə, o bazarda formalaşmağa, qalmağa çalışır. Tanınmağa çalışır. Bəli. Və orada ona görə onun üçün qazanc o qədər önəmli deyil.
bəlkə də öz qiymətinə satır. Aynen. Yəni, bilmirəm, amma belə hallarla rast gəlmişəm. Çünki biz özümüz də o yol prosesləri, o şeyləri keçmişik. Amma müəyyən vaxtdan sonra artıq markalaşma başlayır. Sonra marka dəyəri gəlməyə başlayır. Sonra artıq həm ucuz, həm keyfiyyətli olmur. Belə bir anlayış, yəni, ən azından qeyd etdiyim prosesdə, real qiymətdə. Yox, təbii ki, şişirdilmiş qiymətlər, əlavə marka dəyəri filan bu şeylər mümkün də olsun. Amma reallığı götürsək, material və malın istehsal olunmağına, məhsulun istehsal olunmağına nələr lazımdır, hansı komponentlər lazımdır. Onu A, B, C, D, E şirkətlərindən məsələn qiymət alanda qiymətin qalxmasına yeganə səbəb keyfiyyət tələblərinin yuxarı olduqca, artdıqca olmasıdır. Məsələn, ola bilər ki, onlar öz daxili laboratoriyalarında istehsal edirlər və bugün cavab verir. Fikir verdisə, məsələn, qiymətlər, neft bağlaşması, müxtəlif səbəblər bu son illərdə bütün hər yerdə qiymətlər qalxa-qalxa gedir də böyük. Fikir verirsiniz, qiymətləri eyni tutmaq üçün paketləri kiçiltməyə çalışırlar. Bəli. Amma əmin olun ki, orada keyfiyyəti də kiçildirlər. Yəni, təkcə paketləri kiçiltmirlər. Bəli, belə bir məsələ var da, biznes etikası, biznesdə əxlaq, tren mövzulardan biridir. Bəli, bəli. Bir neçə dəfə də verilişimizə deyilib, ən maraqlı misalı budur da, şirkət dondurma istehsal edir və bunu satır 1 manata, görür ki, alıcıların hamısı bunu ala bilmir, imkanları çatmır. Bir də B məhsulu çıxardır. B məhsulu yox, elə həmin məhsulu o görkəmlə keyfiyyətini azaldır, 70 qəpiyə satır və bunu aldadır, müştərini aldadır. Müştəri elə bilir ki, həmin məhsuldu ucuzlaşıb, həmin məhsul deyil, keyfiyyət azalır. Anar mənim, təlimlər kesirsiniz. O təlimlərdən, yadınızda qalan düsturlardan, tezislərdən faydalı bilirsinizsə, bir-ikisini deyin şirkətlərə bu sahədə. Sonra mən başqa sualım olacaq sizə. Mən idarə etmə sahəsi üzrə biz təlimlər keçiririk, sonra əmək mühafizəsi üzrə təlimlər keçiririk, sonra texniki sahələr üzrə müxtəlif, məsələn, peşə təlimləri var bizdə, elektrik, mexanika, neft-qaz sahəsi üzrə. Yəni, əslində, bir 200-dən yuxarı təlim çeşidlərimiz var. Maşallah. Amma i̇darə etmə psixologiyadır? Yox, idarə etmə daha çox hard skills. Keyfiyyətlə bağlı olan sahə tərəflərdir. Onun içərisində bəli şeylər də, soft skill-lər də var. Və məsələn, soft skill-lərdən maraqlı bir şeydir ki, onun materialını araşdırarkən, belə çox bizim materialda da var, onu hazırlayarkən, belə bir şeylə, statistikinə rastlaşdım. Məsələn, düşünürəm ki, izləyicilər üçün də maraqlı olacaq. Soft skills, yəni yumşaq bacarıqlar. Bəli, yumşaq bacarıqlar, mən əslində ona insani bacarıqlar. İnsani bacarıqlar. Və bu məsələni düsturu görəndən sonra mən ona insani bacarıqlar daha çox deməyim gəlir. Nəinki yumşaq bacarıqlar demək. Statistika göstərir ki, bütün dünyada Harvard'ın araşdırması da bu, yeri gəlmişkən. Harvard araşdırmasına görə bütün dünyada yəni insanların uğur qazanma səbəblərini göstərirlər ki, hard skill, yəni sərt bacarıqlar, yəni sırf ixtisası məsələn, mühəndislikdir, həkimlikdir, bu tip məlum. İxtisas bacarıqları, texniki bacarıqlar. Texniki bacarıqlar insanları uğurlu etmədə cəmi cümlə 15% rol oynayırmış. Dəhşət. Və yumşaq bacarıqlar dediyimiz, əslində insani bacarıqlar 85% rol oynayırmış. Yəni, bunun müqabilində atalar sözlərimiz də var. Sadəcə, bu belə deyək, yenilik olmadı. Ümumiyyətlə, bizim o mentalitetimizdə də hamımız bilirik ki, deyir, alim olmaq asaddır, amma insan olmaq çətindir. Sonra başqası demişdi ki, yox, alim olmaq çətindir, insan olmaq qeyri-mümkündür. O qədər çətindir. O qədər. Yəni, biznesdə də, yəni istər yaxşı həkim olmaq olar, ola bilər ki, amma adam yaxşı müəllimdir, amma normal ünsiyyətə qura bilmir tələbəsi. Bəli. Müəllim var ki, görürsünüz, müəyyən o qədər, məsələn, birinci qədər güclü deyil. Amma çox gözəl ünsiyyət bacarıqları, ünsiyyətdə olduğu tələbələri o qədər gözəl ram edə bilir ki. Pən. Az verdiyin hamısını verə bilir. Gözəl. Amma o digəri məsələsin çox bilir, amma onun 5%-ni verə bilmir, çünki ünsiyyət qura bilmir onları. Niyə ünsiyyət qura bilmir?
Onun da müxtəlif səbəbləri var. Bəli, onun da müxtəlif səbəbləri var. Məsələn, lovğadır. Ən azından insanın bacarıqlarının nə olduğunu onu bir qəbul etsin, düşünsün. Məsələn, bizim təhsil sistemi və yaxud da valideynlərimiz uzun illərdə, yəni ki, mən öz uşaqlığımdan xatırlayıram, məsələn, riyaziyyatı bilməyən heç nə bilmir sayırdılar. Və yaxud da kimya bilməlisən, fizika bilməlisən, ancaq texniki sahə şeylərdə dəqiq qalan fənləri məsələn heç niyə sayılırdı. Heç kim ədəbiyyat bilmədiyinə görə uşağınla dalaşmırdı və yaxud da ki, onu da anlamırdı ciddi şəkildə. Dilim, Azərbaycan dilini bilmədiyinə görə bəlkə o sahədə oxumayacaqsa, yəni heç kim baxmırdı. Amma və onu da gətirir çıxardı ki, əslində bizə 15% uğur təliqin olunub uzun illər. Amma əslində insani bacarıqlar yaxşı idarə etmək üçün də insani bacarıqlar çox vacibdir. Mən əslində bu misal çəkdim ki, sahibkarlar üçün də maraqlı olacaq. Və mənə elə gəlir ki, bugün Azərbaycanda şirkətlərin bəlkə də 1-2% bu məsələyə diqqət ayırırlar. Bəli. İnsani bacarıqlar, yumşaq bacarıqlar. Yumşaq bacarıqlara. Yəni, bizim üçün o ən axırıncı əhəmiyyətsiz bir şeydir. Keyfiyyət idarə etməsi. Çünki insanın birinci hansı vəzifə tutmağından asılı olmayaraq, hər bir insan özünə hörmət gözləyir, dəyər gözləyir. Yəni, və onun hər bir insanda haqqı da əslində onu almaq. Yəni, yumşaq bacarıqlar onu yerində və zamanında verməyi öyrədir. Yəni, onu istifadə edə bilməyəndə insanlar bir iş yerində uzun müddət qalmırlar. Maraqlı bir, bu yaxınlarda bir misalla rast gəldim. Ola bilər, sosial şəbəkələrdə filan da var idi. İnsanlar əslində deyə pul üçün işləmirlərmiş və bunu eksperiment olaraq yoxlayıblar. Demək, bir neçə min insanı yığıblar bir zavoda qutu istehsal eləmək üçün. Bildiyimiz karton qutular. Günün sonunda iş vaxtı bitəndə bunlar karton qutuları yandırırlar. Yəni, adamlar bir gün, iki gün, üç gün sonra başlayırlar etiraz eləməyə ki, bizim əməyimizi niyə zayir edirsiniz də? Yəni, bizi bunu niyə düzəltdirirsiniz, niyə yandırırsınız? Deyir ki, sizin pulunuzu verdik. Aysın. İşdə məna axtarmaq. Bəli, sənə nə lazımdır ki, nəyvə lazımdır ki, mən o kartonu nə eləyəcəm? Bəli. Və sonra məlum olur ki, 60% insanlar oradan ayrılırlar. Bəli. Əmək haqqının azlığına görə yox. Sırf əmək haqqı yaxşı olduğu halda iş məmnuniyyəti olmadıqlarına görə ayrılırlar. Dəhşət. Dəhşət. Qalan 40% elə deyək də, alternativləri olmadığı üçün, dolanışıqları olmadığı üçün məcbur qalıb dözürlər. Görürsünüz. Yəni, o da əslində ayrılmış kimi deyə, sadəcə məcburdur orada. Bəli, imkanı olsaydı, o da ayrılacaq. Ayrıldı, yəni, məmnun deyil. İş yerində, yəni bu, heç də, məsələn, düşünürlər ki, falan yerdə maaşı çox verirlər, işçilərim ona görə qasır. Bu, heç də həmişə belə deyil. Yəni, insani dəyərlər, yəni o, əslində o insani bacarıqlar yerində tətbiq olunsa, məsələn, mən düşünürəm ki, bəzən görürsünüz ki, məsələn, özümüzdə də görmüşüm, işçilərimiz var ki, sırf o dəyərlərə görə bizi tərk edəmirlər. Düşünmürəm ki, onların maaşı çox yüksəkdir, çünki eyni işlərdə, başqa şirkətlərdə, məsələn, daha böyük şirkətlərdə getsələr, bəlkə bir, nə bilim, bəlkə 20%, 30% daha artıq məvazib əldə eləmək imkanları var. Aha. Amma sırf mühitə görə ayrılmaq istəmirəm. İndi burada bir məsələ var. Bayaq dediniz ki, Anar müəllim, Yaponiya bu sahədə qabaqcıl olub əvvəldən, gəlib o yumşaq bacarıqları əslində kompensasiya etmək üçün Bəli. Gəlib sistemi gücləndirib. Bəli. Texnikanı gücləndirib ki... Bəli, daha çox avtomatlaşdırılmışlar. Avtomatlaşdırılsın ki... Proseslərini avtomatlaşdırılmışlar. Bəli, orada artıq yumşaq bacarıqlar, işçilərin yumşaq bacarıqları zəif olsa belə, texnologiya onu kompensasiya eləsin. Bir növ. Bu əslində tam da onu... Kompensasiya eləyə bilmir. Eləmir, çünki niyə? Yumşaq bacarıqların öz yeri var və insan xətaları heç də yumşaq bacarıqları bilmədiklərinə görə olmur. Çünki proses işləyirdi, artıq müəyyən proseslər təkrarlandıqca insanlar sadə şeylərdən xəta buraxılır. Aydındır, o yumuşaq bacarıqlara dəxli yoxdur.
O qədər yox. Aydındır. Cüzi şəkildə ola bilər, amma tam deyil. Biz Yaponiyadan bilirik ki, onların inkişafını təmin edən əsas amillərdən biri Yapon xalqının məsuliyyətli olmalıdır. Bu verişdə də bir işte bu barədə danışır. Keyfiyyət yönümlü olmaqlarıdır. Keyfiyyət yönümlü? Məsuliyyətdən çox keyfiyyət yönümlü olmaqlarıdır. Orada da tənbəl insanlar var təbii ki, xəta edəcək. Onlar İkinci Dünya Müharibəsindən sonra belə keyfiyyətin tarixinə baxanda Yaponiya Amerika ilə o belə deyir, bir növ rəqabətə başladı. Amerikan keyfiyyət deyək, ustadları bəziləri məsələn İngiltərədə daha çox Amerikada o istədiklərini yenə edə bilmədilər. Və Yaponiya öz təklifləri ilə, ideyaları ilə Amerikanlarda belə dedi, hətta gülüş mənbəyinə çevrilmişdi. Amma bir müddət keçəndən sonra bu ideyalar özün doğrulandan sonra Amerika ayıldı ki, Yaponiyadan geridədir. Yəni, bu sahədə Yaponiyadan geridədir və arada kifayət qədər o dövrlərdə belə ciddi rəqabət olub. Hətta bilirik də Amerika, Yaponiya müharibədən necə çıxmışdı. İki dənə şəhəri dağılmış, böyük məhv olmuşdu. Bəli, atom silahı atılmış bir ölkə idi. Amma görsün necə revanş, yəni geri dönüş elədilər. Hətta Almaniyada da bu deyərdim, çünki belədir. Azərbaycana qayıdıram. Azərbaycanda bayaqki sualımı təkrarlayıram. İndiki vəziyyət necədir? Keyfiyyətə nəzarət, keyfiyyətin təminatı, insani deməli münasibətlər, bəli, yumuşaq bacarıqlar. Bizim indi Azərbaycanda şirkətlərin bildiyiniz, müşahidə etdiyiniz vəziyyəti nə yerdədir? Perspektiv nədir? Sizin şirkətiniz nə etmək istəyir bu sahədə? Kiçik həcmdə deyərdim ki, kiçik həcmdə sistemi olan və yaxud da prosesləri qurmuş, işləməyə çalışan şirkətlər var. Amma ümumi tendensiya istər-istəməz mühit insanı dartır. Məsələn, Yaponiyada keyfiyyətli şirkət olmaq çox asandır. Çünki bütün sistem ona nizamlanıb, tənzimlənib, qurulub. Biz belə deyək, bir müddət keçid dövrün yaşadıq Sovet dağılandan sonra. Bəli. Və hal-hazırda da belə deyək, yeni-yeni bu belə deyək, həm Qarabağdakı uzun illər mübarizəmiz, son dövrdə müharibə və digər səbəblər, quruculuq işləri, ayaq uydurmaq lazımdır, siyasi istiqamətdə şeylər, məsələlər çoxdur. Yəni, dövlət qurumlarımız bu sahədə yenilənmə dövrü keçirirlər. Yəni, istər standartlaşma sahəsi üzrə olsun, istər əmək mühafizəsi sahəsi üzrə olsun, istər digər sahələrdə. Yəni, hələ tam o mükəmməlliyi, çünki tələblər qoyulmalıdır ki, tələblər olmayanda, yəni tələblər ya böyük şirkətlər tərəfindən qoyulur, ya da dövlət qurumları, standartlaşma orqanları tərəfindən qoyulur. O bir növ olur aparıcı qüvvə. Yəni, həmin aparıcı qüvvələr bu günləri, məsələn, BP-nin Azərbaycana çox böyük müsbət təsir olub və BP kimi xarici şirkətlərin. Çünki BP-yə xidmət göstərmək üçün kifayət qədər onların keyfiyyət, ciddi keyfiyyət tələbləri var, təhlükəsizlik tələbləri var. Yəni, hər hansı belə deyək də, kənd təsərrüfatı şirkətinə və yaxud da tikinti şirkəti üçün göstərdiyi xidməti BP-yə göstərsən qəbul olunmayacaq. Yəni, bu misal üçün qeyd edirəm. Çünki standartlar çox yüksəkdir. Yəni, başqa digər şirkət, xarici şirkətlər də var ki, məsələn, o konkret tələbləri var, konkret standartları var və həmin standartlar, məsələn, hansısa tanınmayan bir akreditasiya orqanından, sertifikasiya orqanından ISO 9001-i onlar qəbul etmirlər. Onların siyahısında olan özlərinin tanıyıb qəbul etdiyi orqanlar var ki, sizin sertifikatlarınız oradan təqdim olunanda orada daha çox belə deyək, əhəmiyyət daşıyır, daha çox qəbul olunur ki, çünki onlar artıq o sertifikatın nə mənaya gəldiyini bilirlər. Son illər canlanma var bizdə şirkətlərdə? Var canlanma, sadəcə ERS-lər dediyim kimi, böyük şirkətlər bu işə daha ciddi yanaşsalar, daha yaxşı sistemləşsələr, təbii ki, onlara xidmət göstərən, məhsus adan xidmətlər də avtomatik uyğunlaşmağa çalışacaqlar. Çünki tələbi qoyan uyğunlaşmaq məcburiyyətindəsin. Ya uyğunlaşırsan, ya da bazardan çıxırsan. Bəli, bəli. Bu məcburdur. Və eyni zamanda dövlət qurumları. Çünki biraz da kadr çatışmamazlığımız var, ciddi kadr çatışmamazlığımız var. Yəni ki, dünən köhnə sistemdə işləyən adamları bugün yeni ofisə köçürməklə və yaxud da yeni təlimatlarla
o təfəkkür dəyişmir. Biraz da təfəkkür yanaşma, mədəniyyət problemimiz var ki, yəni sahə üzrə, yəni demək istəyirəm, dəqiq olsun. Adam keçmiş sistemdə formalaşıb deyək. Bu onu heç də pis adam eləmir, pis işçi eləmir. Sadəcə düşüncə tərzi, yanaşma tərzi istər-istəməz daha çox bildiyi sahələrə qaçır da. Yəni bu psixologiyadan da bilirik ki, insan nəyə bilirsə daha çox həmişə orada olur. Bəli. Bu yeniliyə açıq olmur və yaxud da ki, yeniliyi qəbul edə bilmir. Adaptiv olmurlar və yeni nəsillərində təcrübəsi yoxdur. Bir növ biraz belə deyək, keçid dövrü problemlərimiz var. Bir də bir xüsusiyyətimiz var, ümumiyyətlə Azərbaycandan bağlı demək istəyirəm, sahibkarlıq mühitində tez zamanda varlanmağa çalışırıq. Bu bizim ən böyük problemimiz. Yəni biz düşünürük ki, mənim ən çox izlədiyim ki, işi qurum, sonra işçini gətirim, misalsın. Amma şəxsən mən belə düşünmürəm və xaricdə də belə düşünmürlər. İşçini gətirməlisən ki, işi qursun. Yəni, işçini gətirməlisən, ona 6 ay ən azından vaxt verməlisən, ona hədəflərin qoymalısın, problem proqramını razılaşdırmalısın və 6 aydan sonra artıq sənə pul qazandıracaq. Kifayət qədər pul qazandıracaq. Yəni, əvvəl yaxşı kadrdır. Bəli, əvvəl yaxşı kadrı gətirib işin üstünə qoymaq lazım. Ümumiyyətlə, bu gətirir çıxardır yenə də idarə etmədə keyfiyyətə. İdarə etmədə keyfiyyət, düzgün struktur, düzgün təşkilatın vizyonu, missiyası nədən ibarətdir. Məsələn, hər şey şunas şirkətlərimiz var, nə qədər deyirsəz. Nəyi deyirsən, deyirlər, eləyirik. Bunu deyirsən, bunu eləyirik. Eləyə bilənlər də var, amma eləməyib edirmiş kimi tək... çünki bu hər şeyi də eyni dərəcədə keyfiyyətdə aparmaq olmur. Yəni, idarə etmədə keyfiyyət təmin olunsa, əsasən mən sahibkarlara yəni məmnuniyyətlə hazıram ki, məsələn, əlavə verişlərimiz olsa, nə eləmək lazımdır. Yəni, mən maraq böyük səvə-səvə gəlib edərəm. Ya bu proqramda ola bilər, başqa formatda ola bilər. Sosioloji Akademiyasının Bəli. Bir layihəsi açardı, başqa layihələrimiz də var bizim, inşallah yaxın günlərdə artıq start götürəcək. Sosial elmlərin bütün sahələrində onlayn dərslər YouTube kanalımıza yerləşdirilir və istəyən insanlar ora müraciət edirlər. Anar müəllim, bizim əsas problemimiz məncə təhsildədir. Siz sahibkarlar, sahibkar adı biraz belə deyim, nədənsə xüsusi bir ego yaradır insanlarda. Bəli. Həmişə vaxtım yoxdur. Həmişə məşğulam və öyrənməyi hər şeyi bilirəm. Hər şeyi bilirəm. Sahibkar elə bilir ki, hər şeyi bilir. Hər şeyin fövqünə çatıb artıq. Hər şeyin, bəli. Ona görə də o öyrənməkdə inkişaf edəyəm. Məsələn, görürəm də, məsələn, sahibkar var ki, gəlir tədbirlərdə iştirak edir, konfranslara qatılır, xarici ölkələrə gedir, vaxt ayırır bu şeylər, öyrənməyə vaxt ayırır, təcrübə paylaşımına vaxt ayırır. Hər şeyi bilirəm, insanı öyrənməkdən məhrum edir. Məsələn, ola bilər ki, mən özüm dəfələrlə sırf baxmaq üçün gedib, məsələn, açıb hansısa bir təlim izləmişəm. Görün, bu təlimci necə keçir, fərqi nədir? Mən ondan yaxşı edirəm, nəyi pis edirəm. Gözəl. Bunu etməsə inkişaf olmayacaq. Azərbaycanda indi sahibkarlıq fəaliyyətində hələ o heç orada vacibdir. Mən hərbidə çox yüksək rütbəli zabit tanıyıram. Bu insan daim öz üzərində işləyir, kitab oxuyur. Bəli. Daim. Yəni, mən o insanla tanış olanda düşünməzdim ki, hərbidə yüksək rütbəli bir zabit, çox yüksək rütbəli bir zabit bu qədər öz savadına, biliyinə önəm vermiş olar. Bəli. Bizdə ümumiyyətlə təlimlər də elə o yönümdədir. Bir məsələn qeyd eləmək istəyirəm ki, bir var nəzəri təlimlər, bilik yönümlü təlimlər. Məsələn, biliyi almaq bu istifadə olunmayanda yaddan çıxıb gedir. Bəli. Amma o biliyi təcrübəyə keçirmək lazımdır, onu bazarığa çevirmək lazımdır. Bəli. Bilik bazarığa çevrildisə, bu möhtəşəm bir şeydir. Yəni, təlim deyəndə mən, məsələn, onu nəzərdə tuturam ki, biliyi alırlarsa, onu bir yerdə təcrübədən, sınaqdan keçirsinlər. Yəni, onu bir icra eləməyə çalışsınlar. Özlərinə vaxt ayırsınlar ki, onu həmin sahədə bazarıqları əldə etsinlər. Elə bir ki, maşın sürməyi nəzəriyyədə bilirik, amma yola çıxıb bir dəfə maşın sürməmişik.
sürücü demək olar o adama. Təbii, təbii. Ana, mən yenə qayıdıram, mənim zihnim o, qalıb yenə də bayaq o 15%, 85% məsələsində. Bu, bizə zarafat gəlir. Yəni zarafat gəlir nə mənada? Yəni, etiraf eləyək ki, şirkətlərimizin 90%-dən çoxuna, bəlkə də şirkət sahiblərinə bu elə belə gəlir. Əşi, yumuşaq bacarıqlardır, əşi, bu əxlaq dərsidir, nə bilim, psixologiya dərsidir falandır. Amma bunlar bir şeyi bilmir ki, ən yüksək səviyyəli, bacarıqlı, hard skills-i savadı, hard skills yəni savad, ixtisas savadı olan bir insanı gətir, amma bu adam zəhər toluğudursa, bu insan məsuliyyətsizdirsə, pessimistdirsə, negativ, agresiv, Bəli, bütün şirkəti zəhər edəcək. Bütün şirkəti məhv eləyəcək. Nə olsun dünyanın ən güclü universitetində təhsil alıb, savadı yüksəkdir. Fərq etməz. Nə olsun çox güclü həkimdir. Nə olsun çox güclü mühəndisdir, çox güclü müəllimdir. Bu biri tərəfi çatışmır. Bax, o keyfiyyət məsələsində mən düşünürəm. Bu da çox önəmlidir. Bəli. Standartlarda da bundan bağlı. Hətta ISO standartı deyirdik, məsələn, onun 7-ci bəndi dəstək bəndidir və onun yarım bəndləri var da. Aha. Yarım bəndlərdən birində iş mühiti haqqında yazır. İş mühitinə olan tələblər, sosial mühitlə bağlı tələbləri yazır. Görüşürüz. Yəni, işçinin şəraiti olsa işləyə bilər. Hmm. Yəni, işçi şəraiti, yəni burada şərait otaqdan, o kreslodan getdiyi qədər eyni zamanda abihavadan, insanların bir-birinə ünsiyyətindən, bütün bu sosial məsələlərdə orada nəzərdə tutulur. Yəni, məsələn, keyfiyyət bunsuz mümkün deyil. Çox vacib. Bəli. Bizim, deməli, distributor şirkətlərimizdən biri xaricdən mal gətirir, Azərbaycanda satır. Mən arzu edərdim ki, bir gün biz elə bir məqama yetişək Azərbaycanda, bizim idxalımız azalsın. Demirəm, sıfıra çatsın. Bu, mümkün olan şey də deyil. Hər halda ölkələrin bir-birindən ticarət mübadiləsi var. Amma biz daha gedib çox adi şeyləri də xaricdən alıb gətirməyək. Deməli, Anar müəllim, distributor şirkətlərdən biri Azərbaycanda, o da yolcu vasitələri idxal edir Azərbaycana. Ümid edək ki, inşallah elə bir gün çatsınız ki, heç olmasa yolcu vasitələrimizi Azərbaycanın özündə istehsal edək, xaricdən gətirməyək. Çox yaxşı. Bəli, o deyirdi ki, getdim Həmin şirkətə, istehsal şirkətinə, xaricdə. Bəli. Mənə deyək ki, müəllim, iki dənə gənc gəldi, mən hiss eləmədim ki, bunlardır şirkətin rəhbəri. Çox sadə, çox səmimi, heç özlərini ayırmırlar işçilərdən. Nə qədər möhtəşəmdir və bu münasibət işçilərə nə qədər əhval-ruhiyyə verir. Bəli. Yüksək əmək haqqı lazımdır, maddi təminat vacibdir, amma bu tək məsələ bununla bitmir. Bəli. Buna inanmaq lazımdır. Bəli. Buyurun, Anna. Mən bayaq qeyd elədiniz, çox yaxşı bir məqama toxundunuz. Yumşaq bacarıqlarla, insani bacarıqlarla bağlı. Ümumiyyətlə, keyfiyyətin burada rolundan danışıram. Əgər təşkilat keyfiyyət idarə etmə sistemi yaxşı, güclü bir sistem qursa, Orada bütün proseslər aidin şəkildə görsənir. Və sırf o təlimdə də belə bir məqam var, peşəyə görə lazım olan yumşaq bacarıqlar. Aysun. Yəni, çünki hər peşəyə bütün yumşaq bacarıqlara ehtiyac yoxdur. Maraqlıdır. Məsələn, ünsiyyət hamıya lazımdır. Bəli. Amma müştərilərlə ünsiyyət, bu sırf müştərilərlə işləyən adamlara lazımdır. Gözəl. Dəzgahın arxasında müştəri ilə ünsiyyətin nəyi var ki? Bəli. Amma ünsiyyət şirkətdə hamıya lazımdır. Bəli. Liderlik bacarıqları lazımdır rəhbərlərə, rəhbər şəxslərə. Aşağı səviyyədən da hətta tutmuş, yəni deyək ki, supervisor və ya hətta ondan yuxarı management və hətta ən üst rəhbərliyə qədər. Yəni peşələrə görə bunu seçmək olur. Görə bunu seçmək olur. Əgər məsələn telefon operatorları, bunların ayrıca yumşaq bacarıqlar üçün ehtiyacları müəyyənləşdirilir və hər peşənin içində 30 urluq ən vacib 5 məqam, 5 bacarıq, ən vacib 5 bacarıq, ən vacib. Məsələn, hamısında təkrarlanan deyərdim ki, ünsiyyətdir. İndi
vaxtımız da biraz məhduddur, ona görə çox açmaq. Vaxt həmişə məhdud olur burada. Bəli, bizim indi sonuncu məsələ budur ki, bizim Azərbaycanda şirkətlərdə bəli. Bu təlimləri keçən müəllimlərimiz yetərincə varmı? Müəllimlər çoxdur. Yenə də dediyim kimi, bütün sahələrdə olduğu üçün burada da problemlər var. Problemlər odur ki, gənclərimiz, bu əslində yaxşı şeydir, çox ciddi inisiyativlər alırlar. Bəziləri çox uğurludur, bəziləri də uğurlu olduğunu deyə bilmərəm. Çünki inisiyativ almaq, məsələn, təlim keçmək üçün həmin işi yaşamalısın, həmin prosesi etmiş olmalısın. Yəni, mənim bu illər ərzində öyrəndiyim və yaxud da ki, gördüyüm böyük təlim şirkətləri, o peşəkarlıq, mən orada görürəm ki, təlimlər adətən, yəni yaş, təhsil ayrımcılığı eləmək istəmirəm, adətən yaşlı adamlardır. Təqaüddən sonra hamısı gəlirlər təlim keçməyə. Yəni, bu adamın bir ay arxada 30 il, 40 ili var. Hı-hı. 30 il, 40 il bu işi görüb. Bəli. Təbii ki, biliyi də var, bacarığı da var, hamısını şəxsən təcrübədən götürüb. O adam həyat təcrübəsini danışsa, qarşıdakına maraqlı olacaq. Bəli. Amma gənc adam bu sahədə uğur potensialı çox azdır. Çünki, yəni, gənc adamsın daha yaxşı olar ki, o fəaliyyətlə məşğul olmalıdır. Bəli. Yəni, bilik alıb gedib təcrübə, təlim keçmək məncə çox qəbul edilməz bir şeydir. Yəni, məsələn, öz tələbələrimizdən görürəm, bəzən görürəm ki, məsələn, 2 il öncə təlim keçdiyim tələbə, görürəm ki, təlim keçir. Və təlimdən tanıyıram. Məsələn, bilirəm ki, təcrübəsi nə qədərdir, təlimi hansı belə deyə, çətinlik dərəcəsində bitirib. 2 il ərzində sehirli çubuq dəydiyin də o inandırıcı deyil. Hazırlaşmaq olar, təbii ki. Amma biraz belə deyim, sual yaradır, yəni necə? Ona görə bu sahədə bəli, var. Sadəcə, ümumiyyətlə, müəllimlərimizdə də, yəni istəyir orta məktəb müəllimlərimizdə, istəyir institut müəllimlərimizdə, maddi məsələlərə görə, belə deyək, müəllimlik ümumiyyətlə, müəllimlik olmaq marağı çox azdır. Hı-hı. Yəni, müəyyən, belə deyək, şirkətlərdə çalışan maddi marağın, ların qarşılanan bir adamlar əlavə saatlarda görürsünüz ki, təlim keçmək marağında olurlar, həvəsində olurlar. O da təlim sahəsində müəyyən qədər belə deyildi, qazans da orta deyərdim, elə demək olmaz ki, super səviyyədədir. Amma ən azından əlavə iş kimi məşğul olub, müəyyən qazans əldə edildi. Amma təbii ki, bəli, o sahə özü də belə deyim, özü öyrənən, Rusya'da bir söz var, həmişə deyir, samavuçka. Yəni, işdə öyrənib, çünki təlimin silibusu düzəlməlidir, təlimin kriteriyaları, proqramı düzəlməlidir, dərs planı düzəlməlidir, hansı mövzu neçə cavab danışılacaq, mövzunun məqsədi nədir, mövzu tələbə nə öyrənəcək, nəticəsi nə olacaq və imtihan sualları nəyin əsasında hazırlanır. Məsələn, bu suallara cavab çox nadir tələbə müəllim görürəm ki, bu sualların cavabını bilir. Proqram hardan başlayır, harda bitir Bəli. Və proqram neçə dərsdə bölünməlidir, optimal tələbə sayı, hansı proqramada tələbə sayı necə təyin olunur. Basır, görürsünüz, 20-də 30 nəfəri bir otaqa deyə təlim keçirəm. O olsa-olsa seminar ola bilər. Təlim başqadır, təhsil başqadır, dərs başqadır. Yəni, onun bir zərurətini ümid edirəm, inşallah bir vaxt yavaş-yavaş biləcəyik. Anar müəllim, çox təşəkkür edirəm. Mən doymadım söhbətdən. Bu veriliş üçün bir saat çox azdır. Ən azı 2 saat olmalıdır ki, amma birinci mən özüm doyum. İzləyiciləri də yormamaq lazım. İnşallah, belə deyək, növbəti vaxtlarda İnşallah. Spesifik bir mövzu üzərindən. Başqa suallarım da vardı, qaldı. Siz bir uğurlu azərbaycanlı kimi, şirkət rəhbəri kimi 70-80 nəfər işçiniz var bildiyim qədər şirkətdə. Çətin yol keçmişsiniz. Təbii ki, hədəfləriniz var, perspektivlər hələ
qabaqdadır. Ramiz Rövşən deyir, bilən hanım, mən biləni demədim mindən birini. Nəğmələrin ən şirini dilimin altında qaldı. Hələ deyilməyən sözlər yəqin ki, çoxdur. Çoxdur, əlbəttə. Mən sizə minnətdaram, təşəkkür edirəm, gəldiniz. Sağ olun, müəllim. Belə gözəl layihə icra edirsiniz cəmiyyətimizin inkişafına. Əslində, o bayaq dedim, o üzvülüklər, o fellow başlanğıcda danışdım, universitetin üstlər barəsində. Əslində, bax, bu həmin meyarlara cavab verən bir şeylərdir. Çünki siz bu prosesdə sırf mən görürəm ki, bu cəmiyyətin inkişafına daha çox xidmət edir. Çox təşəkkür edirəm, var olun. Anar müəllim, bizim sponsorlarımızdan biri Zeni Parfumdur. Yer gəlmişən deyim ki, 3 sponsorumuz var. Birinci sponsorumuz Saloğlu Mebel şirkətidir. Azərbaycanda çox mütərəqqi inkişaf etmiş şirkətdir. Hamıya bəllidir bu aksiomadır. Saloğlu adı tanınmış brenddir. İkinci bizim sponsorumuz Hacı Saylardır. Burada onu datdıq. Və üçüncü Zeni Parfum şirkətidir. Zeni Parfumdan sizə hədiyyə var. Çox sağ olsunlar. Bu reklam üçün qoyduğunu zənn eləyirdim, amma... Yo, bu sizin üçündür, qonağımız üçündür. Şirkət tərəfindən sizə hədiyyədir. Ümid edirəm ki, bəyənəcəksiniz. Zeyn Parfumun deməli, məhsulları çox keyfiyyətlidir. Bayaqdan keyfiyyətdən danışırdıq, yer gəlmişəm. Dəyərli dostlar, siz də sağ olun ki, bizi dinlədiniz. Ümid edirəm, faydalı verilişimiz oldu. Bizi izləmədə davam edin. Hamınızı Allaha tapşırıram. Allah amanında qalın. Sağ olun. Sağ olun. Hacı Şay, imtina edilməyəcək təklif.